Santa Fe'dən çox yox, qısaca danışacağıq. Hyundai Sonata'dır, Santa Fe'dir. Deməli bu maşının 2019 variantıdır, fulldur. Deməli bu maşının ən üstün özəllikləri nədən ibarətdir? Mən hal-hazırda otururum sükan arxasında və bunu çalışacağam idarə eləyəm yüngülvari. Bu maşın Amerikadan udarsız və vuruqsuz gəlib. Yəni bu nə deməkdir? Bu maşında problem yoxdur. Yəni bu maşının ən özəl cəhəti odur ki, yəni bunun vinini də yoxlayanda maşında kırılada cızıq gəlib. Ümumiyyətlə maşın alanda ümumiyyətlə çalışın belə bir maşınları alıb bunları satmaq da rahat olur. Keçən il 44 minə almışıq. Bugünkü gündə bazar dəyəri bildiyimə görə 39.5 sata bilmirik. Bəlkə də qiyməti nə ilə əlaqədə bilmirəm, amma bizə onu bilirəm ki, Kitay maşınları bunu vurdu. Maşında içində ümumiyyətlə elə bir oturulmayıb. Yəni bu belə bir şeylər bu maşınlar mən deyərdim ki, Kitayın maşınları bunları məhv elədi. Amma keyfiyyət belə mən deyərdim Kitaydan biraz üstünlüyü var. Hal-hazırda oturmağı, sürülməyi, yəni bunda bir başqa bir ailəm var, bunu demişəm mən. Elə bilirsən ki, nəsə ayrı bir planetin maşınıdır. Hal-hazırda dönmə əməliyyatını da eləyirik. Maşın pambıq kimidir. Cip deməzdim buna. Cip getmir bunlar. Amma çox belə rahatlıq mükəmməl səviyyədədir. Hal-hazırda ayağı qaza qoyan ki, 2 turbo sürənlər bilir ki, bu nə maşındır. Belə Allah ömrünüzü uzun eləsin. İnşallah qarşıda növbəti avtomobilləri də çəkəcəm. Özünüzdən müğayət olun, var olun.